videomuza geçmezden önce kanala abone olmağı unutmayın. Sizin desteğiniz bizim için önemlidir. Rusya Prezidenti Vladimir Putin'in cerrahiye əməliyyatı için hazırlık gedir. Telegraf.com haber verir ki, bu barədə Rusiyalı politolog Valeri Solovyov Telegram kanalında yazıb. Ekspert Rusya liderinin hayatı tehlike karşısında olduğunu da istisna etmeyeb. Solovyov'un fikrince, lazım gələrsə ictimaiyyətin karşısına Putin'in oxşarlarından biri çıxarılarak onun davranışlarını təqlid edəcək. Ekspert həmçinin əməliyyatın tarixinin müəyyən edilmədiyini, amma bunun müəyyən bir tarixdə saat 1:00-2:00 arası əməliyyat ediləcəyini bildirib. Tarix təhlükəsizliyi baxımından dəyişir, amma başa düşməyə lazımdır ki, həkimlər onun mümkün qədər tez keçirilməsində israrlıdırlar. Həkimlər arasında sırf Rusiyalı mütəxəssislər də var. Onların hamısı yüksək səviyyədə yoxlanılıb, politolog vurğulayıb. Ukrayna mətbuatının iddiasına görə Putin yaxın gələcəkdə bıçaq altında yatmağa məcbur olacaq. Qeyd edilib ki, səhhətinin bərpası uzun çəksə, səlahiyyəti müvəqqəti olaraq Rusiya Təhlükəsizlik Şurasının katibi Nikolay Patruşevə veriləcək. Videomuzu beğendinizsə kanala abone olmağı ve videonu beğenmeyi unutmayın.